Mənim adım Azərdir. Mən Azərseli sevirəm. Bilirsiniz niyə görə? Çünki dürüstdür. Məni aldatmır. İstəyirəm danışıram. İstəmirəm danışmıram. Danışmadığım günlər üçün heç nə ödəmirəm. 3-5 saniyə görə 1 saatin pulunu vermirəm. Hələ beynəlxalq zəngləri demirəm. Xaricə zəng edəndə birə-bir hər saniyə üçün ödəyirəm. Azərsel sərf eləmir demə. Çünki fərq hər zaman hiss olunur. İnanmırsan? Zəng elə, məsləhət al. Azərsellə yaşa, daha yaxşı yaşa.